görüşün sığınacaqda keçirilməsini istəyirsinizsə, görmək istəyirsinizsə, o zaman nə edirsiniz? Like eləyirsiniz. Like. Nənəmiz nə kər like bilir. Oy, biri də bizim evdədir. Dəvətinizə görə dedim ki, mütləq gedəcəm. Uzaq hoş gəlsin. Necəsiniz? Gözəlim. Sənin adın nədir? Mən səni tez-tez videolarda görürəm. Belə oralarda, buralarda fırlanırsan. Hə. İndi bir yerdə fırlana. Gedə fırlanaq bir yerdə. Bəkdiyi çox gəlbiyiləsiniz. Əsasən də bu təndirlərinizə baxıram, diram ayalı necə gözəl eləyiblər bunu. Allah sizi var eləsin, əyləşin qadın. Əziz qolunuz var. Sağ olsun, baxan gözləriniz var olsun. Biz indi bugün bir yerdə də neyiniyəcəyik, eləyəcəyik. Yəmək deməyəcəksiniz ki, yox siz oturun, mən oturmayacağım. Siz də bizdən var. Sizlə eləyəcəyik. İnşallah, sağ salamat inşallah. Bunlar bəhanə olacaq, qızlar qoy əylənsinlər, dincəlsinlər, biz iş görək. Əsas odur. Necədir? İnşallah bizim də bağımız, sığınacağımız və belə baxdıqlı olacaq. Sizə söz verirəm, Samir bəy dəvət eləyəcəm, deyəcəm, qardaş gəl bizə bir dənə bundan kömək elə olsun. İnşallah, inşallah. Mən məmnuniyyət eləyərəm. Olsun, bu olsun, inşallah. Görək necə eləyəcəm. Günər xanım, gəlin görün bura. Gəl bura, görün. Kızlar siz de gelin buraya. Kızlar oturun. Kızlar çünkü o sizin hediyeniz. Gelin buraya. Günay Hanım. Aydın. Aslında biz ele bile gelmedik de. Biz kızların el işini de size getirdik ki. Size biz şirniyat getirebilmezdik. Özünüz eləyirsiniz. Çok sağ olun kızlar. Bu kızların özünün el işidir. Var olun kızlar. Var olun. Allah sizin kömək olsun. Basa bu bizim kızlarımızın el işi. Hamısı, demək ki, lası yeyiblə dənələrini bura yapışdırıblə, deyin biləsiniz. Yəni, bu, həqiqətən, onlar özləri gediblər, o şam ağacının qozalarını yığıblar. Bunun hamısı kağızla işləmir. Allah gələcəyinizi versin, Kəmalə xanıma da Allah ömür versin ki, başınızın üstündədir, Allah var eləsin. Sizlə baxın, biz birgə o qədər işlər görəcəyik. İnşallah, inşallah. Sizin memurlar olsun kızlar, oturun qadasın alın, oturun, ay kızlar qadasın. Uşaqlar oturun, keçin oturun uşaqlar. Gəl Səma, gəl. Kızlar, gəlin görün. Bizə çay verəcək. Özünüzü yaxşı aparsınız, yemeyi də verəcək. Vav, güzel. Bir dəqiqə Səma.
Bunu asoba çekmeye lazım. İstekanlar var mı? Eriş kızım, eriş. Geliyor bak. Balaca badımcanlar olur, tezi körpə badımcanlar olur, ondan eləyir, qabaq olur. Amma bu nəsə qeyri-adi bir şeydir. Bu Günel xanımın istehsalıdır. Deyirəm, nədir badımcanın yanındakı? Deyir, badımcanın qohum əqrəbasıdır. Biz indi bu qohum əqrəbanı yeyib deyəcəyik ki, qohum əqrəba bir yerdə tatlıdır ya yox? Xoş gəlsin, sağ ol. Ay, xoş günün olsun sənin, mən balam. Biz elə bir ki, minik bir dairəyik. Sizin tam öz eviniz kimi. Heç bir fərqi yox. Çox sağ olun, çox sağ olun. Güzəm kızım, bu çaylarınızı sən... Siz bizə qulluq eləyirsiniz, Can. Sabahınız xeyir olsun. Siz bizim qonağımızsınız. Çox sağ olun. Gözümüzdə yeriniz var. Bu günləri elə bir yerdə qonağıq ki, Günel xanımdan Samir Bəgil də qonağıq. Onları demək olar ki, bütün sosial şəbəkə izləyiciləri tanıyır. Bizi qonaq dəvət eləyiblər. Biz də la belə qonaq oxşuyuruq axı. Elə gələndən əl qatmışıq, ora giririk, bura baxırıq, onu eləyirik, bunu deyirik. Bu günləri biz hamımız bir ev yiyəsi kimi bir yerdə olacaq. Biz qonaq deyilik, biz də bu ailənin bir üzvüyük. Maraqlı çəkilişlərimiz olacaq. İnşallah Günel xanımla gözəl nələrsə eləməyə çalışacaq. Yemək olaraq, şeyniyyat olaraq görəmək olacaq. Amma xanımlarımızdan da xahiş eləyək, gəlin. Ağbirçəklərimiz də gəlsin yanımıza. Bir yerdə söhbət eləyək. Sizin əsliniz hardandır? Məmləkət olaraq. Şəmkir. Şəmkir rayonu. Günel də, mən də əsl Şəmkir. Samir bəy haralı. Samir də mənim oğlum. Həvəs olurdu. Mən elə bilirəm ki, Günel sizin kızınızdır. Ona görə deyirsiniz. Günel də, mən də. Günelin anası oldu. Günelin maması o xanımdır. Yəni özümüz Şəmkirdə yaşayırıq. Burada Şəmkir yaratmışdı. Hə, burada Şəmkir. Burada Şəmkir, Şəmkirin bir parçasını yaratmış. Finalını yaratmış burada. Çox gözəldir. Çox qəşəngdir. Şəmkir özü ümumiyyətlə bir rayon olaraq mənim tez-tez getdiyim rayonlardan biridir. Çox mehriban insanlar var. Mən torpağa bağlı biriyəm. Mənim üçün Azərbaycanın heç bir yeri fərqli deyil, hamısı doğmadır, özəldir, özümüzündür. Biz də Bakıda istəyirik ki, elə sığınacaq modeli olaraq bir Azərbaycan quraq. Çünki sığınacağı bütün regionlardan müxtəlif problemlərlə gələn olsa da çox xoşbaxt uşaqlar yetişdirir o sığınacaq. Ona görə orada istəyirik ki, gözəl bir Azərbaycan yaradaq. Torpağımız artıq var. Demək olar ki, yaradırsınız. İndi hələ o öz, deyək ki, özümüzə məxsus yerdə deyil də. İndi özümüzə yerdə sizlərin iştirakı ilə bir balaca bir Şəmkirin bir parçası da olacaq orada, Gəncənin bir parçası olacaq, Lənkəranın bir parçası olacaq. Hər yerin parçalarını qura-qura gözəl bir model və deyərdim ki, o sığınacağın adını bəlkə də qoyarıq, Uğur. İnşallah. İnşallah. Uğur gətirsin. Uğur gətirəm. Uğur gətirsin sizə. Sizə xəbər verimi. Kızım artıq qəbul olunub. Ay, təbrik edirəm. Kızım qrafik dizayner olacaq. İnşallah, bacım. Tip kurslarına İnşallah. Artıq gedəcək. Bunlar hələ məktəbə gedəcək. Bunlar məktəbə gedəcək. Elflarla tanış olmuşam orada. Allah qorusun hamısını. Gözəllərim də mənim. Allah qorusun, Allah qorusun. Hamısını. Canınızı sağ olun. Həqiqətən də siz onlara anasınız. Allah sizi var eləsin. Çox sağ olun, Kəmalə xanım. Sizi mən həmişə birinci xoş gəlmişsiniz. Mən sizi həmişə televiziyada izləyirəm. Sizə çox rəğbətim var idi. Amma nə xoş halımıza ki, bugün sizdən canlı olaraq biz görüşürük. Allahım dostum, saat 6-dan uyanmışam. Kəmalə xanım, bir sual verim. Necə oldu bu cəmiyyəti yaratdınız? Nətər oldu? Əslində, cəmiyyət 30 ili gələn il tamam olacaq Azərbaycan Uşaqlar İctimai Birliyinin. Amma sığınacaq modelinin yaradılmasının kötüyündə baxımsız vəziyyətdə olan uşaqların taliyi ilə bağlı bir hadisə dayanır. Yəqin ki, ilk zərbəni özüm almalıydım ki, onun nə qədər vacib olduğunu dərk edim. 2000-ci ilə qədər ümumiyyətlə bizim təşkilat daha çox məcburi köçkün ailələri ilə işi qururdu, uşaqlarla qururdu, regionlarda işləyirdi.
Amma ixtisasım rejissoruydu və mən tez-tez dövlət tədbirlərində iştirak edirdim, təşkil edirdim və onlar da gec saatlarda bitirdi. Günlərin birində gecə evə döndüyümdə məni iki yeni yetmə çantamı əlimdən alar, məni möhkəm döydülər. Mən bir ay xəstəxanada yatdım, çox ağır travma aldım. Həmin o yeni yetmələri tapmışdılar, saxlamışdılar, mənim şikayətim olmalıydı. Mən polisə getdiyimdə qarşımda iki dənə cılız uşaq dayanmışdı, 16-17 yaşlarında. Mən o uşaqların ailələrini maraqlandım. Birinin anası onkoloji xəstə idi, bu səbəbdən bu işə əl atmışdı. Əlbəttə ki, buna haqq vermək olmaz, heç bir halda cinayət öyrətmək olmaz. Digərinin isə anası onu qoyub çıxıb getmişdi, atası içki halidəçisi idi. O özünü dolandırmaq üçün bu yolu yapmışdı. Və onu deyim ki, küçə uşaqları ilə işimin başlanğıcı oradan başladı. O iki uşaq mənə 30 uşağa çıxartdı. O 30 uşaq mənə 600-ə çıxartdı. 600 uşaq məni 2000-ə, 3000-ə, 5000-ə və belə baza formalaşdı. 2007-ci ildə qərar verdik ki, bu uşaqların reabilitasiyasının həyata keçirilməsi küçədə effekt verməz. Onlar müəssisə olmalıdır, yer olmalıdır, onların dayanıqlılığı olmalıdır, onlarla davamlı iş aparmaq lazımdır. Və 2007-ci ildə bunu yaratdı. Artıq 15 ildir. Çox ağır situasiyalardan keçmiş uşaqlar bu gün cəmiyyətdə öz yerlərini tutublarsa, artıq cəmiyyətə inteqrasiya olunublarsa, artıq onlar təhlükəli vəziyyətdə deyillərsə, demək ki, biz nəsə eləyə bildik. Və mənə deyəndə ki, niyə bunu eləyirsən? Mən həmişə bir sözüm olur ki, zərər bir insana qarşı cinayət törədilirsə, zərər törədilirsə, o hər zaman çalışacaq qarşı tərəfdən və ya digərindən qisas alsın. Çünki o sındırılıb, o incidilib, o alçaldılıb. Və biz onun reabilitasiyasını həyata keçirtməsək, bir gün o qərəz bizim qapımızı döyəcək, hər birimizin qapısını döyəcək. Çünki o uşağı əlindən tutmazsansa, o sənin əlini buraxacaq, gedəcək, sənin evinin içindəkinə xəsarət edəcək. Çünki o sevgiyə layiqdir. O özünü düşünür ki, mənim səninkindən fərqim yoxdur və düzdür düşünür, belə də olmalı. Cəmiyyət olaraq biz onları ayırmamalıyıq. Bax, beləcə nə? Bu önləri nəyə görə bu sığınacaq var və nəyə görə bu sığınacaq olmalıdır mı? Məncə açıqlaması budur. Ağır dayı, biz də hələ tam yetişməyib, mən amoja başlamışam. Çox qəşək. İşə başlamamış, parəsinə bir dənə ölmüş. Deyib baxmasın. Atarları baxmasın deyin, hərəsinə bir ölümü almışıq. Kimə ölü çatmaqçı özürlü sayısın, çünki mən götürdüm. Mənim tanrı da ediyordu siz. Belə eləyirlər ki, elə hər şey əldən alır. Aldım da sağlıqla. Sağlıqla, can sağlığına. Allah Taala işinizə başlayın, uğurlu olsun, xətasız, qəzasız işinizi alın açığından yerinə yetirək qızlar. Qızlarımızın məharətini də bu gün görək. Yoxdur, o yaxa üçündür, boyun üçün deyil, hə? O yaxa içindir, valla. Evdəkilərə ağlın getməsin, onlar buradan başlayır. O əslində ömür gülün fartuqları da bağlayırsınız yaxanıza ki, buralar bizə dursun. Kəsli götürəcək özümüz elə. Özdəki bir söz deyil, şey deyil, çəkinməyik. Birinci səbəb pis alına bilər, nəsə ola bilər, qoxmayın heçədir. Alın bir heçə, çəkilişi dayanır, bir də tükəcək. Salam dostlar, xoş gördük hər birinizi. Dostlar, bugün qızlarımızdan master klas edirik. İnşallah ki, mən göstərişi verəcəm, qızlarınız şirniyyət hazırlayacaqlar. Bugün mütəki hazırlayırlar, qızımızın biri mütəki xəmiri qatacaq, biri ütkünç xəmiri qatacaq, limonlu, içi limonlu, biri də banan şirniyyatının xəmirini qatacaq. Qızlar, indi hərəniz 4 stəkan unu götürün. Bir
Götürün, götürün, çekinmeyin, götürün. İşte şu an. Yanınıza saklayın, içe köşesinizi. Birini tökürsünüz. İkinci tökürsünüz. Yadınıza saklı bir çeşit tökürsünüz. Ama doğru tökürsünüz tekrar. 3 4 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 400 stekanımıza. 400 stekana 300 gram yağlı maz ile, yani yarının onu böyle böyle olur. Bundan tök ki her defa yağ eline yapışmasın. Az mı tök? Stekanları başı yağ. Biraz alabilirsin. Bakın. Yok, ele yok. Bak. Bilemedim. Ay sağ ol, bak hadi kızım. Hadi biri biri var. Unla. Aysa. Unla götür. Unla götürende lap daha yakışı olur. Ha, ele ele. Az böylece bir. Bir az olur. Hadi sen bana. Her defa unu götür verirler. Aysa bak hele. Elle sen kez alınacak. Bak gördün mü bu vaziyeti kez alınacak. Bak bu güzel yağ var. Onu da götür tez. Evet. Götür. Her defa onu una kat, içinden yufa çıksın. Tesmal bir midir? Sonsuz. Yaşıl, sen de elini temizle, sen de elini temizle. İçtiği hazırlayın. 3 stekan şeker, 3 tane de vanilya tökün, karıştırın. Doldur, doldur kızım. Ele eleme, doldur. Yakış. Tök. 5 numara, 5 numara. Kentime, 5 numara. Çeç, çeç. Korma, hiç ne olmaz. Onu yarım çık dökersin. Yani. İki yarım ile, ha. Bu şekeri biraz at. Ay, sağ ol. Üç tane de vanilya tökün. Vanilya at. Ayırılsın, ha. Sonra da karıştırın. Gel, burada. Yumurtanın ağını sarsından ayırabilirsiniz. Ağını hamınız bura tökün. Sarısını xəmirə tökün. Xəmirdə biraz yuvar, qayrıl, gələr. Bura bax, bir. Hə, hə. Üç, indi tök. Üç yumurtanın sarısını. Sən ağını ora tökün. Qoy götürüm onu, bir dəqiqə dayan. Eşin olmaz. Bak.
Özünü seviyorsan, narahatsan. Kızlar, hərə yarım belə çay qaşığı, hərə öz qatığın içine töküb, qatığı belə burada qışqırdacaq, yani qarışdırın kimi coşur oldu. Tökürsün, başısı xəmir yoğurmağa. İndi sən birinci götür, boyu onları da qaşıq gətirin. Birim də sən, görüm, yaxşı-yaxşı qarışdır onu sən almaq. Çünki çayın ısıldı, o soda onun içində o başlayacaq, qaynayacaq, qaynayacaq, qəşəng olacaq. Sən də. Hə, yaxşı. Hə, bu qədər sən götür. Gəl, gəl bunu biz indik. Bir vaxtlar mən İndi hamısını görmürsün, yaxşı. Bir əlindən tökərsən, yaxşıdır. Bir əlinə tökərsən, bir əlinə təmirə qatarsın. Az, səhərsən. Başqa qatmaq. Səhərdə moralaş. Səhərin gözüm. Səhər, biraz yavaş-yavaş. Yavaş-yavaş. İndi yavaş-yavaş buna tök, bir əlinlə də xəmir qat. Ay, səbəl, tamam. Tök, sən də tök, yavaş-yavaş. Bunu da mən indir. Tök, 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 tök. Xəmiri çox belə qatmayın qızlar. Belə xəmiri yığın da, yəni bu xəmir çox qatılmamalıdır. Ayşə, bax elə də yığ. Allah qədər, sosa bir alın. Yəni, mən özüm az çöktüm, az olsa qatacaq. Səhər bala bir yığ yaxşıdır. Yaxşıdır mı bacı? Ne bu yaxşıdır? Qat onu. Yığ tompalı, altını yığ çəyər tompalı. Bunu da yaxşı çıxar. Sıx həmrimiz hazır. Bunu da tonfala sən də həmrimi rahatlıq hazırdır. Atdım onu almasın. Əlini belə belə bulur əlini. Aferin kızıma. Aferin kızıma. Səhər, əlimizi bir belə belə eləyək. Aa, bir vaxtlar onda sosial şəbəkələr yox idi. Kəmalə xala bir şirniyyatlar eləyirdi hamı günlər. Hər dövrün öz gözəlliyi var, öz yeniliyi var. Onda bu qədər şirniyyatlar hazırlanmırdı, satılmırdı. Özümüz eləyirdik. Hazırlanırsa da bir də. Sizə lülə kebabın da hazırlanmasını öyrədəcəm. Şişdən tökülməməsini, necə hazırlanması. Bunun hamısını sizə öyrədəcəm. Bunu özünüz tutacaqsınız lülə kebabı. O çox bizə lazımdı. Təzə sığınacağımızda lülə kebabı bişirəcək, hazırlayacaq. Sobamız Samir qardaşımız tərəfindən. Mənim gözüm üstündə. Gəlin görün. Gəlin, açıq. Gəl yanıma. Gəl bura. Hoppa. Ortasını bək yerindən açıq. Va buradan, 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 buradan veririk, gedir. Çox yaxşıdırsın ki. İndi onu rulo formasında büyük. Sıx-sıx bildin nədir rulo? Elə. Sıx-sıx yox, heç olmaz. Onu qalıb kündə eləyəcək. İki tiş-tiş olmaq üçün onu eləyirik. Ay, sağ ol. Şir. İndi sən elə bacı bir böründə. İndi bunu yenə hamınız bir yerdə eləyin, mən mane olmuyor. Mən bir şey yapayım. Aferin, aferin kızlarıma. Onu da elə rulo formasında bükün kızlar. Səhər. Bük. Adam yaranıb da xəmir işini. Ne istiyorsun? Teşekkür ederim. Teşekkür ederim. İndi bunu sən 3 gün deyə bil. Şey, İndi sən ver ola, biri də 3 gün deyə. Bu qalsın, bax bunu 3 gün deyə bilərim, bu yetər çoxdur. İndi o kündələni də kündələməyəcəksən. Bax, beləcə, biri mən göstərim. Bax, beləcə. Düzəliş verirsən, sür. Qızlar, bax, bunu nətər elədi? Aynur. Görün altına yer. Onu da sən. Bax, bu baş tərəfə, bu da altına yer. Yox, bunu üç yerə bölməyək. Bölmürüm. Bu banandır. Bunu xırda-xırda. Bax, azıq bölmək. Belə-belə küllələrə bölmək. Bax, böl. Nazik-nazik, görsən ki, içi enlənir. Biraz da naziklər. Bunlar kündə olacaq da, düzdür. Hə, olacaq kündələr olar. Söz, sizinkilər hazırdır. Küllər qoyunada. Bunu üç qalı küllələr olar.
Şəhər ürəyim çəkir. Ay şəhər. Əgər böyükdürsə, böyründən götürün. Çox böyük böyük olmasın. Yox, onu biraz kəsək. Dıngış olsun. Böyük küncələrimizi yığırıq bura. O böyükdür, onu ayırıyor da. Hansı balaca? Biraz onu yığarıq da. Bunlar nə olacaq? Bunlar qoyaq soyucuya. Bir 10-15 dəqiqə biz salatımızın ərzaqlarını doğrayana kim bunlar soyucu? Az nə edirsən, ətdə verirsən, yaxşı eləyirsən. Ziyan. Gel, gidə bizim. Gidə bunlara öyrədik. Mən bilmirəm, sən o qədər mamadan, atadan şeylər öyrənmişsən ki, yaxşı-yaxşı ki, bunları öyrət də. Yaxşı? Gidindi kızlar. Ellerimizi yürüyün. Bunu yürüyün. Aile için. Sık sık yürüyün. Korkmayın yapışmağına. Onu sonrada da bilersiniz. Bir de getir. İkinci tarafını da getirelim. Ha, altından getir, üstüne bir de getir. Ay, sağ ol. Bir bölüm. Ev yoktu. Ev yoktu. Ev yoktu. Eş olmadı. Üstüne üstüne. Kızlar biz salatımızı hazırlayana kadar bu soyucu da biraz dursun. Təxminən 25 dəqiqə. Yavru soyucu. Dondurmaya yok. Yalnız soyuq yok. Salam. Bu boş yer yoktan ben yemesem. Ağırsam da yiyeceğim bu. Aha, el aksız da sen. Sen, ata koy geyimle. O yiyir kaçır. O çıxır aradan. Bu çıxır aradan, ortada kalan bir bu olur. İdmançı oldu mu? Fidan olur bir de bu. Valla o elə xarakter cəhətdən idmançıdır. Bu kızlar deyiz. Hər evin bir dəcəl olmalıdır. Mənim dəcəllərim çoxdur. Hə, dəcəllərim çoxdur. Kızlar, getdim. Gidə biber yığaq. Gəlin. Bak kızlar, 4 tane yaşıl şirin biber kopardım. 4 tane bak o kırmızı rozvi kimi olan biberden kopardım. Şimdi de. Ahır olacaq ha burada. Thank you.
Hı-hı. Ha, kızlar. Renklerin hamısını diyebilmeyeceğiz diyorum. Ama görüntü olarak bir neçə renk var. Kırmızı, kahve, narıncı, açık kahve, yaşıl, sarı. Kırmızı. Sarı. Kırmızı da var. Kırmızı, kırmızı, kırmızı da var. Kızlar, bunu iki ayırırsınız ortadan. Neyi? Bir yanı renkleri de seçiyorum. Neter yanı. Neter yanı. Renkler. Ümumiyyətlə, bunlar siz çalaq eləmişsiniz. Yok, yok, yok. Bela almış. Bela almış. Kızlar, baxın. Beli eləyin. Aha. Belə. Bunun bir, bu da elə. Bura tök. Bax bu. İçini. Belə təmizlə. İçini. Dənələr. Belə. Bunu mən belə çıxardım, icazə verir sizə. Hərəsindən qızlar 5-5. 5 dənə qırmızı, 5 dənə rozi. Məsələn, 3 dənə bu yekə deyil, 3 dənə götürür. Bununla. Acı deyil mi? Yox, hamısı şirin. Acı yaxşı. Aha. İndi ucundan belə ayır, bacı. Ayırma. Yıl bura. Sonra deyəcəksən də kim yaxşı elədi? Deyəcəydim, boy mənim qızım qalıb qıraqda. Qızım qalıb qıraqda. Heç belə biber görmüşdünüz. Nə yoxşu? Alma. Alma yoxşu, düzdür. Alma kimi. Ya da məndən heç kimə iş öyrənə bilməyəcəm. Yox, mən, bizə bilə nəyə yığaq? Bir dəcə bunu yığın, mənə qoydum. Bir dəcə, siz sənə buyur. Ardıca nəyə yığın? Hə, indi bunların hamısını? Amma hörümcək var. Zəhra, qoş sonsun tam şey. Böcək. Olsun da. Böcək də canlıdır da. Onu bir gəzməyə yeri olmalıdır ya, yox? Onun da hüquqlu var, gördün? Əslində, ay, sağ, bax elə. Çox sən elini doğradın, elini onu bir də ortadan. Bax, bu qızın əlinə bax, görsün nə bir şey. Kızın əməli baş profesyonel olur. Hə, hə, Allah saxlasın, hansını. Maşallah, fidan, ümumiyyətlə, hə. Əliniz, bizi əliniz gözləyin, əliniz ehtiyatlı olun. Bax, bəri başdan deyirəm, bura təcili yardım çox gec gəlib çıxır. Ona görə barmaqlarınızdan müğayət olun. Ümumiyyətlə iş gəlmiş. Heç ümumiyyətlə gəlmiş. Beləsini, hə, baxın, yaxşıdır, yaxşıdır, yaxşıdır. Hacı. Ayma oldu. Gör, Zəhrə nə qəşətlə aldı? Zəhrə qızımın əlçinə. O birinci mən görmüşəm. Birinci gətirib mənə göstərib ki, xala necədir, demişəm, möhtəşəm. Mən onu çağırıram da, masterclass keçməyə çağırıram onu sığınacaq. Siz nə deyəcəksiniz, bizdə də o olacaq. Görüşün, sığınacaqda keçirilməsini. İstəyirsinizsə, görmək istəyirsinizsə, o zaman nə edirsiniz? Like eləyirsiniz. Like. Nənəmiz nətər like bilir. Oy, biri də bizim evdədir. Kəmalə xanım, sığınacağın uşaqlarından vəzifədə olan var mı? İş sahibi olanlar var mı? Əlbəttə var. Baxır, iş sahibi deyəndə nazirimiz yoxdur. Söhbət naziri. Hə, idarə rəisimiz də yoxdur. Amma bank işçimiz var. Bax, elə işçi də, işçi. İncəsənət Üniversitetini bitirənlərimiz var. Bu sahədə fəaliyyət göstərənlərimiz var. Mühəndisliyi bitirib, mühəndis neft sahəsində işləyənlərimiz var. Müəllim işləyənlərimiz var.
Ailədə ana işləyənlərimiz var, ana olanlarımız var, övladlarına gözəl baxanlar var. Yəni bu deyərdim ki, əlbəttə biz təhsilə o qədər önəm veririk. Mən məsələn bu gün artıq çox fəxrlə deyə bilərəm ki, iki qızımız bu il artıq öz peşələrinin ardınca gedəcəklər, peşə öyrənəcəklər. Mən dünənləri bu xəbəri eşitmişəm, çox sevinmişəm. Səma ilə Fidanımız hazırlaşır gözəl ixtisaslara. Biri tibb üzrə, biri qrafik dizayn üzrə. İnşallah. Allah haqqlarını xeyir eləsin. Biz daha çox çalışırıq ki, hətta o təhsildən kənarda qalmış uşaqlar ki var, onların peşə bacarıqlarını inkişaf elətdirir. Bizim daha çox biz niyə master klaslara yer veririk ki, master klas istər kulinariya olsun, istər əl işləri bu işləmələrdir, oymalardır, yapışmalardır, müxtəlif mövzuludur, tikişlərdir. Onların hamısını onlar bildikcə, öyrəndikcə bu onların gələcəkdə formalaşmasına çox gözəl kömək edəcək. Məsələn, elə bir güldan deyək ki, hazırlayıb sata bilməyəcəkmi? Ora nə məhsul gedir ki, ora nə istifadə olunur ki, bir kleydir, bir kağızdır və bu şam ağacının qozalarıdır. Yəni, ora o qədər də istifadə olunmayacaq, amma bir əl zəhməti olacaq, gözəl əl işləri ola bilər. Və bu ürünləri handmade dediyimiz, deməklə, əl işləri, aksesuarlar o qədər çox insanlar tərəfindən sevilir ki, təbii daşlardır, bunlara çox diqqət var. Və düşünürəm ki, onların öyrəndiyi bu bacarıqlar çox yaxşı nəticəsini verir. Var bizim qızlarımız var ki, indi öyrətdiklərimizi onlayn olaraq hazırlayırlar, onlayn satışını həyata keçirdilər. Heç adlaşmaz, bir qızım zəng elədi ki, Kəmal xala, bilirsən bu ay nə qədər qazanmışam, bizim nə qədər, dedi 700 manat pul qazanmışam. Maşallah, maşallah. Niyə də olmasın? Bir yerdə təqdim eləyək ki, vətən, biz səni bax bu qədər sevirik. İnşallah, eləyək. Girin bura qızım hamısını. Biraz ehtiyatlı eləməyin qızlar. Nazik, nazik. Kəmal xan, biraz da ondan qalın. Biraz da ondan qalın. Biberə bənzəşir. Yaxşıdır. Mən bir doğruyuram, bir yeyirəm. Deyim biləsiniz. Bunları boşluq yəndirəm. Qarımıza işlə bir samovar çayı. Qızlar, suyumuz qaynayır. Qaynayandan sonra suyu da duz tökürük. Məni işidirsinizmi hamınızın? Sonra kökü tökürük. Tez-tez nəzarət edirik. Kök çox pişmir. Pişənə yaxın götürürük. Arxasınca da biber tökürük. Amma bu elə bir xiyar azdır, bir az da onun ortasını götürərsiniz, bax, bacıqaq böləklərini fraktoruna da seçərsiniz. Şimdiyətdən sonra keçək edin. Qızla bir dənə də toyuğun sinətini qaynadacaq, onu da düz tökəcək, qaynadacaq. Bir də ki, iki banka konservləşdirilmiş qardal, yəqin bilirsiniz də, ondan əlavə edəcək. İndi qatmağını da özünü qataşaqsınız. Sən mətbəxi sevirsən, amma o demək deyil ki, özüm bacarmıram, bu demək deyil ki, kim bacarmıram, o yaxşı deyil, yox. Adam var ki, qabiliyyatlı, sən sevir. Thank you.
var. Kökümüz suda pişdi. Yani nə çox əzilmir, nə də çox bərk olur. Bunu çıxartmışam. İndi bunun suyuna biberimizi tökmüşük. Bunu səri ki, soğusun. Halını möhkəm qarışdırırsınız. Qarışdırırsınız. Biberimiz de bu formada, yani ne çok pişmir, ne əzilmir. Bu formada pörtlətdik, bunu da sərdik salatımız için sosu. Kızlar bir dəqiqə salatımız için töyüğün döşətini koyacak kaynamağa. Sonra pişəndən sonra çiləsinə duz da dökürük suyunu. Pişəndən sonra bunu da didəcəyik. Birini ben göstereyim, ona göstereyim. Sonra siz pişirin. Orta hissesine yakarsınız. Bir çay kaşığı da içtik koyursunuz. Baştan biraz yer saklayırsınız, içtik koyursunuz. Bak sonra bunu. Her defa bak bunu dağıtırsınız. Bak, heybisine dağıtırsınız. Birini de Zehriye verir. Birini de Mavi. Burada bağla. Böyle uzat. Ama birini de vermeliyim. Bak her defa böyle bacak. Artılar da çok yakın. Çok yakın olmalı. Ama zala. Yaxşı. İçtik verir maması buna. Zehri içtik verir. Yavaş yavaş. Vurma. Çünkü kârını değil yapar. Ay mitlis. Bu bir defa dönmesi yeni örgüldü. Dört. Kaldır. Şimdi içir. Oldu size. Şimdi bunu. Aha. Ama biz 5. Bütün her defa özümüz düzeltiş verin örgen. Pükebilirsin mi sen de? Birini pükür, birini pükür. Sen de pükürsen. Az koyun şeyi sizi yormasın. Bak orasını az koyun. Ne yaptın? Ağzını yapıştır. Berk. Aynen. Çok da berk. Nana. Aynen mi? Sıkıştık. Uzun yapacak o. Bu kızım. Bak hele. Hazır çaymış.
örgeneceklər yavaş yavaş. İşte uzun soyna. Buna da biraz çingir. Çok kurak da, bu uzun da kurak, çok kurak. Bir kere. Oldu. Bak bunu, kürük böyle ağız ağza. Sen özü de yiyebilirsin. Övlatlarına dayaqdır. Sen bu kuyu getirin mi? Kızlar bak buradan götürün. Hər özü xəmir yaysın özü üçün. Səli gəli get. Bak bir-birinizin dəsini geçirin. Bakın görün. Bu yarışmadır. Bəli. Tək master class deyil ki. Master classın ardıcı yarışmasıdır. Ben ətəş kursa girmişəm. Bunlar eləsin. Bu bir damcı. Bak o bəsdir sağ. O üzgü yerə. Bunlar da kızlar böyle. Böyle açıq. Bu getdik pişdikcə də açılır. Bak belə yığın ki. Hər dəfə. Mən də bura qoyarsınız. Bu mən geçirəyə baxım. Yanına baxım. Üstündən oxu yavaş-yavaş, o yüzden burada çok yavaş. Şöyle ağzına sarılır. Aa, sağ ol, bak ne diyeceğim. Ama hala sağ ol. Yaxşı, hafı, yara. İki kaşık götürdüm, çekmemek için. Benim bak, benim tez koymak için. Gözde, o ikisini çekin karşıya. Evet, şimdi beş numaralı gel. Kızlar bakın. Bu formada. Üzünü kızarmaya koymuruz. Az üzünü yandırdık. Altı ucu artık pişir. Götürürük. Demek var ki bu hazır. İkincini koyuruz. Bak böyle. Altı zeyt kodda. Üstünü yandırmırıq. Nəzarət edirik. Nə gət? Oy, nə gözəl. Bunu sən pişirdin. Aferin. İstidir, soysun, yey bunu. İkimiz. Heç kimə vermirik. Yaxşı, yey pişirik. Dumbul olarıq. Bunu xəngəl formasında kəsdik. Bağla onu, bağla ki. Tamam, indi düzəltdim, gördün mü? Elədi. Bunu gördün. Elədi. Biraz çək özünü, ana. Biraz çək. Buradan çıxmışsan. Bak, buradan çıxmışsan. Bak, qıran. Çıxma, ha. Bak, şöyle bak, bak. Gördün? Gördün. Şimdi bu tarafında çıkma. Bak, şimdi sen özün bükü. Basma. Her üstünden basma. Bak, bir böyle. Bak, böyle. Şöyle bir defa da böyle. Şöyle bir defa da böyle.
çıxır. Bu mənə lazımdır. Bunu ağza şəbəş bu qalxmasın. Hə. Görsən nə pis görür. Bax belə olsun. O pis xəmirlər get maman gəlsin pisdir. Dəqiqə kəmanı tapdım. Yerə girdim ora. Bura bir tərəfə girdim. Bək basmaz. Yayın. Bək basma. Ortada yavaş yavaş evə. İndi özünə, indi özünə. Elə az ol, indi özünə. Hər formasına yavaş yavaş. Aa, gözə nə gözəl aldı. Hə, gözəl aldı. Xəmir fırra. Aysa, bakın dört tarafını yani. Kırağını zor, ortadan. Ortanı bas, ortanı çok mühim. Ortanı bas. Aysa, bak görsen yaşayan işte. Elə, özünü sağ çek. Özünü. Hamirin yaşayan. Yapışırmı? Yapışmış. Yayın yanları yapacağım. Biraz onu un dökün de. İşte. Eriyeceksin, eriyeceksin. Eri güzel çıkıyor. Bananlarınız laf güzel çıktı. Allah'a ellerinize sağlık. Gelsin onunla beraber. Yukayla? Hı. Orko şeyle? Pişleyen de bu, fiyatı kızım bu. Onu da kendim vermişti yere. Deyir, anne ağarım deyir, yuxanı dediler yay. Kanının yanına kimi gördüm, çıxır qırağım kestim, cızlattım. Gördüm, çıxır qırağım kestim, cızlattım deyir, ortaya bir qəşək şey çıxartdım deyir. Şimdi siz öğrendim.
da kızlar ne təpikəcəksiniz? Bugün. Görsən bu qıraq. Sonra bu qıraq. Bax, sonra görsən. Bax, bu cızdan keçirmə də. Sonra yerə bunu odaqla. Ondan verin bəri. Hər dəfə əlinlə belə düzək, qatdaq. Xəmirdən bir qızım yuxarıda. Bas, qıraqçı yazım, üstün yox qıraqçı yazım. İndi yenə qızım. Bax, bir elə tartışdır ki, bax, belə gətirsən, bax, elə. Çək onu. Elə, elə. İndi bax, görsən, bax, qıraqlar. Bu tanımdır. Bax, indi get. Sonra bu qıraqı tuz olmaz. Şimşek qıraqlarını gözləyir düz olsun. Gördün nə gözəl olur. Bax, belə çimək olursa. Bax, belə qısa içərsin. Bir dəfə də Əllərinizə sağlıq qızlar. Qızlar, əla. Möhtəşəm. Baxın qızlar əl işinizə. Kim alıyorsan sən? Ay qızlar. Bax, bu sizin əl işiniz. Əllərinizə sağlıq, əlləriniz var olsun. Çox gözəl. Olar mı? Çox. Özün qoy bağla onu. Bax, bu mənim görəcəyim. Salatımız üçün didəsiz. Götürün hərəmiz birini. Qaynar aldı, bir nəfsi vardı. Qaynar aldı. Gəl. Yenə bas. Bunu da şimdi verin. Bunun üçün bir sayfa açıyorum. Valla. Bunun bir sayfa açıyorum. Ben değilim. Niye? Ülkem dediğin ki, ben dediği olsun. Rahat değil. Rahat değil. Yine çöreğim. Şimdi iyi zahmet çeksinler, özler öğrensinler. Kamera diyeceğim, sizi mətbəxə keçirsiniz. Yavaş yavaş. Özü olmayanda siz pişirəsiniz. Bəli. Ha, daha dün değil. İzlədiyiniz üçün bugün qızlarınız çox sağ olun. Bu qalar var. Mətbəxinizi dövdə. Amma var, əllərində var o istedad. İstəsələr, lap yaxşı eləyirlər. Mən nə deyək şey eləyirlər. Bu salatımızın içərisinə gedən çəngəllə olmasın. Nasıl yəngəllərin? O dediyərlərinlə eləsinlər ki. Bir şey olmamış. Ama şimdi de şey yapayım. Bak sen. Biri bir şey ile bu bir aralansın. Tam aralansın. Sarsını ne de ki kısa bir yakışı çıkıyor bir şey. Döktükçe sen de bak öyle. Az sağ ol. Allah'ın zarar olsun. Bak kızlar. Çok teşekkür ederim. İki tuzu yaxşı olar. Belə aşağı. İndi qarışdır. Bəs eləməsə yenə tökərsən. Aysa, bax elə. Birbirinizə qiymət verin. Günə. Çox qoy biraz. Qoy yesin. Dur qızım. Elə görəndə.
Toyun filesinden kızlar bugün kebap yedik. Kebap için bize lazımdır. Kekli yoğurtu, pul biber, tuz, sarımsak. Tomat da lazımdır. Tomat ocağa koyanda yanır diye. Tomatı pişene yakın şotkayla yüzüne vuracağım. Dört günç eleyim, uzun sof Samir. Samir, uzun sof eleyim dört günç. Öyle işte partlamasın da şey, file. Eleyim. Sen kubik ele. Niye? Kubik yakışır. Çünkü işte o uzun soy partlayacak. Kubik kimi ha? Başa düştü. Sen bir yakışı zaman bir sende var. Sağ olun. Yakışı mısın? Geldi sıra. Bu. Sağ olsun. Siz limonlu kek otu açtınız. Oo. Limonlu kekli yoğurtu, kek yoğurtu değil de aslında, kekli yoğurtu. Aha. O şahbuzda. Esas onun vətəni şahbuz. Onu ben heydir eliyim. Limonlu kek yoğurtu. İlahi. Deyir, onu... biri var çaya tökürsen, ben onu heydir eliyim deyim. Biri var ətli tökürsen deyir. Bak o çaya tökülendi. Ben onu bilmiyorum. İlahi, elə bil ki limonlu kek yoğurtu. Belki şuan halinin çayının çok geçek dadır. Evet. Naxçıvanlı da konuşun. Çayının dadından doymalı olmur. Ben ondan size mütləq. Verin, Allah kemiğiniz olsun. Mütləqdir. Ondan bana göndermişler. O yalnız orada bitir. O ancak oradadır. Limonlu, kek yoğurtu. Yok, doğrusundadır. Sen daha master class'ta getirdin. Verirsin. Elbette verin. Verin, verin öylesinler. Çöp verin. Kızlar, çöplerini kopardın. Yok, yok, sorayım. Bunu böyle yer, çöplerden aralandan. Biraz, biraz içeri. Çünkü şişi böyle takacak buradan. Nerede otur? Elini olmalı ona göre partlamaz. Dağıtmayalım. Çöplerini çıkart buradan senden. Bir nefere de bir sarımsak da uğraş. Getirin tahtı. Koyun. Koyun. Var burada. Eliyle. Sarımsak doğrayabilirsiniz mi? Buradan yakıştı. Üstünden bir kavap bir. Aa işte o. Bak bari. He bak. Biraz da dalı eliyersen bununla. Şunu kesiyor. Böyle. Aha. Hemşe bıçağını sür ki kesebilirsin. Bir de bu. Yok, koy bir tane kalsın. Kalsın, buraya bak. Yok yok, böyle. Yok, böyle. Böyle buradan. Ya. İlker, sürt. Sürt bıçağını. Her defa sürt. Yok, bıçağı sürt. Mesela çay sürtmeyi öğrendim. Olur bak, yine üstünden belki eleme de bak. Bak, burada bir tane oldu bak. Çokolata peşine yoktu. Şu. Ha, onu deli, onu deli. Ha, bak, dolayı da kubile kalsın. İki yere bölsün. Bu bölsün. Eli böl, iki yere böl. Nazik değil. Çayı tiz çekeceğiz. Yok, bak. Bir kız da kekli yoğurtu tökün. Biriniz tökün bunu. Birbirlerinizi sansınızı kurudu. Tamam. Tamam. Oncunu al, okalı okalı tök. Tamam. Ha, bak okalı okalı tüm okalı her yerine sefere. Zeytun yağını zehre padvalda da bilmezsin. Çöbüleceksin. Ha, getir. Ya.
ne olur bu? Kızım iyi mi var? Sen saat değil mi? Ben bile. Bak üstüne bas bile. Evet, sağ olun. Ay sağ ol. Ellerine sağ ol. Bir getirelim de kebabımızı hazırlayalım. Sağ ol. Getirir miyim? Kıza indi lüle kebap hazırlayalım. Lüle kebabın şişten tökülmemeyenin sırrını da deyim size. İlk önce deyim, 3 kilogram etti, 1 kilogram kuyruktu, 2-3 diş sarımsak, hırda doğranmış, kekik otu, biraz pul biber vururuz. Düz tükürük. Kızlar, bilsiniz niye açılmış işten? En çetin kebaplardan biri de. Soda vuranda ete. O işten tökülmüş. Çok yoğurmağa da ihtiyaç yoktur. Bakın biri bu kadar soda vururum. Bir de 3 orta boy soğanı et maşından geçirmişik. Marladan möhkəm suyunu sıxırıq. Onu çəkəndim. Çox gözəl idi. Dicləyədin mi Aygün? Ət maşınla soğanı o qədər keçiririk ki marladan suyunu. Canında su kalmasın. Top. Şimdi kızımız biri bunu yoğursun. Möküm möküm alttan beri böyle. Bak böyle böyle. Tamam. Neyse bak öyle. Möküm möküm yoğur. Sen bir şey. Ay sabah, ay sabah, bakın gördüğünüz. Bak hele, her tarafından leğeni her defa fırla. Ətin hazır olmağını da bilmək üçün qızlar, bax, biraz götürürük. Bu formada tutursan, əgər bir-birindən qopub aralanmırsa, baxın, yəni şişdən də düşəsi belə də, sonra tökülmür. Belə də tökülmür. Bir də ki, belə var, belə də. Edirsən, əlindən düşmürsə deməli hazır. Hazırdır. Demək olar ki, hazırdır. 2 dəqiqədə elə hazır. Şişlərə gətirəm. Damca böyle elime yapıştır, görüm düşecek mi? Ocuğum için. Yapıştır, ocuğuna yapıştır, ocuğum. Yapıştır mı da böyle kaldır, görüm. Bakıyorsunuz, düşün. Ağzım. Yürü, böyle gösterebilir mi yere? Aşağıda ne yapıyorsun? Patlıcan nerede? Patlıcan görünmüyor. İşte patlıcan. Bak bunun sarısından da kapat. Gir gir hiç olmaz, çay gir.
gidik. Ancaq sığacaq da. İki nəfər bunu götürsün. Bax belə taxacaqsınız. Tən ortasından belə. Vallah deyəsən. İki nəfər onun ayağına var. Bax qırağından belə tutun, qırağını. Nasıl? Biraz bəriyə sarı bax. Doğru yerinə sarı. Bax. Tax. Taxtanızı bax ora çeyin üstünə səliqə. Biraz sən onu dərçək, uzun da yer qalsın. Şunu çörək. Yerimə bir çörək. Bir dələk, ikicə nəfər biber taxsın. Biber də bizim nəfər taxsın. Haa, yastısın. O balacadır. Ala bilər. Yaxınımız öyrəm. Türürsüz yox. Elə yapacaq. Elə. Bax belə əlinizdə bunu düzəldirsiniz. Belə. Düzəltdiniz. Bax görün nə fason. Qalın bir kebab forması. Bak bir. İlerdeyiz. Bakın bu formada kızlar. Kızlar bak. Baktınız böyle. Ucundan uç sesine. Bak. Başlıyorsunuz. Gördünüz. Seligel olduğunu. Bakın. Hər dəfə əlinizlə incə-incə gətirin aşağı. İncə-incə gətirin aşağı. Qoyma bura qopbağa. Hər dəfə şişə elə bir yapışdır. Bax elə. Aysa, bax elə. Aysa. Bunu bax, yapışdırın, nazik yapışdırın ki, ucu açıq qalan kimi lülə kebab tökülür. Ha? Belə. Sonra da sığal veririk. Bu kızımız bak, Adana kebap elədi. Hə, bax ucu səsini yapışdır. Bax elə yapışdır. Yapışdır ki qopmasın. Əla. Alayla nə olur? Mama, hə. Yaxşıdır. Əladır. Biraz görün. Çəkəyik. Bax buranı yapışdır. Belə yapışdır, qopmasın. Ayaq hissəsini yapışdır, qopmasın. Amma biraz özüm əlimlə yüngül vari düzəlişdir. Az önce olur, qopadı. Hadi. Sən. Yox. Belə. Hop, hop. Aha, indi bunu ayrı bəzək ver. Yox, ayırma, ayırma burada. Bax, ayırma. Bu məsələ bir şey yürgədim. Bax, ayırma. Gəşi burada yan yana verəcək. Bir deyərdim, şu. Bildin? Şu. Hazırdır. Yer yok, İkincini bir əstəli gəldirə. Onları yan yana qoyun, o badınca. Arsa. Bax elə, elə. Çox sulu eləməyin. Yalnız əlinizi cıraq, bir bayram. Yoxsa çox oynayar əlinizdə.
çok oynattın da yani. Biraz aşağıya gel. Böyle gidin. Sarı kız orada. Seydi. Bak balası. Rus dediler. Orada mı? Tatar. Sarı soru tuttu. Değil şey orada değil. Bunun hamısını şeylemeyi bir ikisini koyayım. Bir ikisini doğrayayım bir ikisini de putuyoruz. Yaxşı, yaxşı. Ocak yoktu. Aman koyma niye Biberler de ben elmişim, baharatlar da ben yetiştirmişim, yemişler de orada, hamısını özüm elmişim. Bir gün içindir, sen ne teyretsin? Sen gelmiyorsun. Elin yandı.
ne güzel. Demə belə bütün bu işləri kişilər görməli olduğu halda. Sən çatışmıyorsun, senin işin yok da. Yani biz bugün bunu özümüz elədik, bugün kişilerin belə deyək de başmur martıdır, istirahatidir. Karara geldik ki bugünləri bu kebap pişirməni biz özümüz eləyək. Təzəlikcə eşitmişəm ki bu hanımlar möhtəşəm kebap pişirirlər. Mən de ki belə də qaraltı verdim. Eve bırakmayacaklar kebap yiyirlər. Ama onu möhtəşəm yiyirik. Dadına bakmışam. Allah'ım korusun. Ama da bu ne var da? Bu şeydi ya var da. Dur. Bak dur. Sen de istemişsin. Sen de istemişsin ha. Aç geri. Vay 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 vay. Dostudur ben bilirim. Dostum verdi. Bu şey olsun. Adı kebaptı da. Lüledir. Lüle kebaptı da tam. İstemişsin. Öp istemişsin. Ben çok kalacağım. O lüleyim mi de ancak sarı. Şimdi emin hatırını yiyeceğiz ha. Emin başka yiyeceğiz. Emin geçe pişirir, sen de pişirir. Bir bak tadına hoşuna gelmezse yemezsin. Katlet kimi yiyip. Elif bir bak. Köne geçekti. Bir gör necek katlet kimi. Hoşuna geldi. Gözler ne geçek? Gördün. Ela. Gözler emin sen için eliyip. Katlet. Ne koydun burada? Bir de yukarıdan ne pişir? Gidin gelin bu tarafa. Ha, koy yiyin, koy götürsün, koy götürsün. Hoşuna geldi. Hoşuna geldi, koy yiyin. Var, bırak. Ha, bir. Gözlerine ne geçecek olur? Gördün. Neler, neler. Neler pişirdi. Ha, özlerimi pişirdi. Ve bazılarını pişirdi. Kim yapalım? Ben de bunlar. Selam. Ben de bunlar. Sen de gider. Bir de doğru kızlar. Biber. Azıcık getirin doğru. Arpayacak değil. Biber tam doğru da doğramayacak. Ne oldu? Ay. Ben gelin doğruyum. Ay içeri ben gelin. Al, o biraz büyük çaktı. Senin elini görürüm ki narahat edir, ha? Gel biraz da belirleyelim. Biraz nazik olur, bu yiyebilirsin. Şimdi soğuk. Niye elin yanır ki senin? Yok, yok, yok. Güzel, gördün bu kadar boş kaplar? Bence 19 sene boş kaplar. Beli, Mellet, doyuk da var, horuz da var. Kore da var. Ve orada sepkanın içinde. Gidin bakalım. Bakmak istiyorsunuz, gidin bakın. Hadi o onu orum kanı tarafa koy. Orum kanı, orum kanı. Al ya da bunu koy da. Tarafa
Safiyet kaldı. Becerli Safiyet kaldı. Bəli, bəli, bəli. Qaşıqları mənə 11 anamadı. Beləmə də. Tam üstünü buraya hemen koy. Bir konu daha soy. Adın nedir? Emge, hamısında tadına bakmışam. O kadar güzel, o kadar tatlıdır. Kızların hamısı artık bilir. Yığırsan kabaklarını deyirsen gelin salat edin. Arvat olmuyor. Güzel. Burada yerine batın. Çok sağ olun. Herkes hoş olsun deyir. Var olasınız. Gözden perde asırıq, əzizim. Hamısı gördükləriniz perdedir, perde. Siz yiyin. Hanım, bugün təşrif buyurursunuz. Bizim yani sözümüzü yerə salmadığınıza görə sizə çox minnətdaram. Gəldiniz qızların iştirakı ilə bacardığımız süfrəni sizə açdı qızların iştirakı ilə. Nuş olsun, yeyin. Çox sağ olun. Sağ var, necə idi? Yeah. Bravo! Çox sağ olun. Bir dəqiqə uşaqların iştirakı ilə dostlar. Yeni videomuz gəlmək üçün nə etmək lazımdır uşaqlar? Like etmək lazımdır. Var ya. Nuş olsun ye. Ay çox sağ olun. Dostum dən xoşuna gəldi kebabımız. Görsən bacılarına gözə pişirsənsin. Uğur. Aynən. Necədir? Sən də deyirdin ki, mən yiyə bilmirəm. Yenə qəşəkdir. Mən bişirdim. Nənələr, xalalar, əmirlər, dayılar. Biz də aspirantı şirniyyət Mənim suyumu yedim. Bu nə tez? Oğlum, otur, hələ nə yedirdi, başına dur. Uğur, ora yox, ora yox oğlum. Zahuş nə tərdi, kızlarımı bəyəndi.
Kuz ağırdı adım. Bəli, özə. Bak, Zəhran. Yedim çara. Nəliz nəzilər. Ötən videomuzda uğuru tanıyırsınız da. Ay bu tondan keçib baxa bilərsiniz ötən videomuza. Bu bizim bu axıllı oğlan mən də par deyirdi. İndi bizə gəlibdilər. Sən söz verdin gətirəcəm mən sizi. Buydu da Samir deyirdi ki, özüm ev tikəcəm. Ev tikəcəm deyirdin bizə. Sizi de öz evimə aparacam. Elə deyirdin. Nə vaxt gələcəksiniz sizə? Öz evim. Elə demədim. Mən dedim ki, özümə ev tikəcəm. Sizi de qonaqçam. İnşallah, inşallah. Ha vaxt gələcəksən? Gəlim sən pot yeyəsən. Öyləndə. Öyləndə. Ya şahsı dertlerse üçten okşarım mı? O da ki bana. Yakın kadınlar. Yakın kadınlar. Yakın kadınlar. Değerli izleyicilerimiz, çay süfrəsi hazırlayırıq. Kızlarımızın hazırladığı özləri də pudralasınlar. Kızlar, bak belə pudralayacaqsınız. Birinci sivər, bak o ötəkiləri. Yavaş yavaş. Yavaş yavaş. Bəs, bəs. Verin mən yüzünü. Ana səhənə suşlar. Əldəkilər şeylər olmaz səhər. Düzün. Yersində bundan buna düzün. Bu nə səhənə? Eşin. Şok şok şok. Ben de oturuyordum ben. Ben de. Sen böyle misin? Ben de oturuyordum. Ben de oturuyordum. Ay mı bu kalıp? Şurada. Anne canım. Həmişə altını tut, okusun, əlini götürəndə əlinin orada şey edin. Maysa. Baxın, ayza şaqda. Yaxşı, indi bananları eləyir. Divi biraz bu eləsin, biraz da o qız eləsin, gəlsin. Hamsi.
Rubeya. Necə oldu? Qovuşdu sana. Nə ağlamağını. Önündə tutdu. Ay, bu qızlar. Kivi de o. Mən də qoyacağam. Andan nə tut? Yanarsan. Amanın gönlü. Hani çatı kızım. Çatı çok iyi, çok bir de tahtadı. Ömrümdü de baba. Bu mühendim. Bu resti çay çemirem. Böyle, içemirim. Ben bu şahı içemirim. Ala. İlk dil açıp mama diye. Sürf çaydı. Kaynar itme yok. Kaynar hiç itme. Yok baba orada da. Çayın içine. He de yani ki he, ona su katıp içmek diyorsan da düzdü. Ha problem yok. Nenesi? Değil mi? O nenedi? Ben babaya. Biz de böyledi. Nenesi? O değil bir balaca. Su kat yine. Müasir devirde nene cavandı, ana qocadır. 20 yaş məndən balacaya nənə deyir, mənə mama deyir. Nə qədər? Nənə də ki, nənə onun üçün də ki, heç də. O nənə deyil də, o nənə bacıdır, nənə bacı. Hələ qavları yuvarlı. Az qoy kravatını. Niyə gəl o çayı? Ha, qoşdu da var, bizdə də var. Bu gün Kəmalə xanımın şəxsi nazarından bizə qonaq gəlmişdilər, bir çağırıb gəldilər, çox sağ olsunlar. Bizə çox xoş oldu bu uşaqlara qonaq eləmək, həm də kim bu günləri masterclass eləmək, bizim qızlarımıza günəl nənələri o şirin çörək bişirməyi, yemək bişirməyi öyrətdilər. Bu artıq qayıtmadılar və biz belə bir söz demək istəyirik Kəmalə xanım. İnşallah salamatçılıq olsun. Biz sizi Novruz bayramında bura paxlava bişirməyə qızlar gətirərsiniz. Qəşəng günlərindən bir yerdə paxlava bişirərlər. Əsas o bizim o ənənəvi şəkər buramızı o bəzəməyə ya da öyrənərlər. İnşallah ki, o gün qismət olsun. Onda onu həyata keçirərik. Çox sağ olun. Allah razı olsun. Var olun. Gələn əhsanınız var olsun. Çox sağ olun qızlar. Əziyyət çəkdiniz. Qızlar, öyrəndiniz? Bəli. Çox şey öyrəndiniz. Yeməyi də bacardınız. İnşallah Novruzda Allah razı olsun. İnşallah. 2023-ün Novruzu əminamanlıq gətirsin. Biz gələk. Onlar burada naxış vursun. Mən gedim qapıları pusum. Nənələrə götürüb gedəcəm qalmış bala. Çox sağ olun. Hər şeyə görə, Kəmalə xanım, sizə çox təşəkkür edirik. Siz bizim sözümüzü yerinə yetirdiniz, yerə salmadınız, bugün gəldiniz, qonağınız oldu. Bizə də çox xoş oldu ki, bu uşaqlara az da olsa qayrımızı göstərdik. Büyük qayrı. Sağ olun. İnşallah yenə də görüşərik. Allah qismət eləsin. Yenə deyirəm, əziz izləyicilərim, valide ana sevənlər, növbəti videomuz gəlmək üçün nə etmək lazımdır? Like vermək lazımdır. Çox sağ olun. Çox sağ olun. Gəlin olsun. Kəmalə xanım, təşəkkür edirəm sizə. Var olun. Gözəl misiyanı yerinə yetirsiniz, analıq misiyasını. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Yenə görüşmək. Allah nəsib qismət etsin. Amin. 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 Çox sağ olun. Sağ olun. Sağ olun.
Valla çekilişi zaten hep koyarak bir kenara bir insan kimisi tanımadı. Tanıdığıma göre gururluyum. Ne yaxşı ki tanıdım ve çok təəssüf edirəm ki evvel tanımadım. Çok sağ olun, var olun. Ne yaxşı ki bir kismet bu neymiş? Çok sağ olun, güzel olun. Sağ olun, sağ olun. Hoş geldiniz. Bizim obrik var sahibi tam sardadır. Gazasını alırsın. Allah razı olsun. Var olun, gazasını ben ara tutmuyorum şeyde. Gel seni de maçı gücey. Çok sağ ol. Muhteşem bir layihə demeyeceğim bunu. Muhteşem bir qonaqlıq. Çok sağ ol. Hiç böyle bir qonaqlıq. Həmişə qapımız açıqdır. Çok sağ ol. Bu dəfə siz. İnşallah. İnşallah gələcək. Söz verirsiniz ki bizə gələcək. Hazır. Çok sağ ol. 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 Sağ ol.